14.03 dəqiqəni göstərir ve bu da o deməkdir ki, mən Arzu Doğum Səltənət sizlerle birlikdəyim, mikrofon arxasındayım. Belə ki, bugün ayın 29 noyabrı 2013-cü ildir ve mən artık dünəndən de Facebook'da paylaşmışam ki, mənim bugün qonağım kim olacaq? Belə ki, bugünkü qonağım Aygün Kazımova'nı belə təqdim eləmək istəyirəm sən Sadiq. Aygün Kazımova'nın fotoğrafı Sadiq Quliyev'dir. Belə mən sözü vermək istəyirəm Sadiq Quliyev'in özünə. Salamlarım hepinizi. Çox sağ olun, bugün dəvət elədiniz. Siz sağ olun ki, dəvətimi yerə salmayıb eləməz gəldiniz. Sadiq görünür biraz utancaqdır. Mən... Əziz dinləyicilər, təbii ki, bu günləri fotoğraf, elə foto ilə bağlı bir mövzumuz da olacaq ki, amma mən mövzumuzu hələ ki sizə demək istəmirəm. Hələ mən biraz, belə deyim də, biraz Sadiqlə söhbət aparmaq və ilk musiqi parçasından sonra elə məhz bu mövzunu sizlərin nəzərinə çatdırmaq istəyirəm. Sadiq, necədir fotoqraflıq? Yaxşıdır? Çox yaxşıdır, razıyam. Super. Bəli. Bəs sən narahat eləmir ki, bu dəqiqə ətrafda fotoqraflar çoxdur? Rəqabət var, sözsüz indi rəqabət vaxşı çoxdur. Hər kəs indi fotoqraf olmaq istəyir rahat olduğuna görə. Amma maraqlı şəkillərlə və maraqlı insanları çəkəndə rəqabət elə bir güclü olmur. Amma məncə heç də rahat deyil. Mən sənə az öncə yolda da dedim ki, mən fotoqraf olmasam, həmişə deyirəm ki, mən fotoqraf deyiləm. Mən sadəcə həvəskar olaraq bu işi görürəm də. Dostlarım üçün, tanışlarım üçün, nəyə olur ki, deyin üçün baxır da. Amma heç də asan iş deyil. Çünki o şəkli çəkmək, göz onun üstündə işləmək, onu tam yaxşı səviyyədə təqdim eləmək heç də asan deyil. O baxır insana. Elə insanlar var ki, onları çəkmək çox asandır. Yəni ki, kamera qarşında işləyə bilən insanları. Mən əsas onları çəkirəm və onlarla işləmək çox rahatdır. Yəni onlar hər şey özləri yaxşı bilirlər. Aha, başa düşdüm. Artıq həm sən... gözəllikləri, həm poz verməyi bacaran insanlar, onlarla çox rahatdır işləmək. Aha. Ona görə də bir çətinlik olmur. Hə, yəni sənin üçün rahatdır bu. Bəli. Amma mən istəyirəm ki, sənə maşallah kifayət qədər suallarım olacaq. Səni tutmuşkən burada heç yerə buraxan deyiləm. Amma indi keçid almaq istəyirəm ilk musiqi parçamızı və ardından mən mövzumuzu söyləyəcəm dinləyicilərə. Elə bu mövzunun ətrafında da dinləyicilərdən mesajlar gözləyəcəm ki, o mesajlar gələcək və sən də təbii ki burada cavab verəcəksən dinləyicilərin suallarına. İlk musiqi parçamız gəlsin, elə mən az öncə də bildirdim ki, Aygün Kazımovanın fotoqrafı Sadiq Quliyev. Səni belə təqdim eləmişdim. Elə istəyirəm ilk mahnımız da gəlsin Aygün Kazımovadan və gəlir illərin mahnısı. Zamanında kifayət qədər məşhur olan bir mahnı idi. Elə indi də. Elə indi də. Və amma o mahnının 2013 versiyası, remix versiyası da belə ki Aygün Kazımova bizə şəklimi çəkə-çəkə söyləyəcək. Elə biz də burada bir iki şəkil çəkdirərik, hə Sadiq? Bəli. Odur ki, əziz dinləyicilər, gəlinlərə birlikdə dinləyək. Aygün Kazımova şəklimi çəkə-çəkə. Bir xod verir.